Cəlilabadın icra başçısı Rafiq Cəlilov, Samettin Məmmədovu, yəni blogeri, jurnalisti həbs elətdirib, uğurlatdırıb. Və ailəsi çox narahatdır ki, Samettin bəy hardadır və rəsmi bir məlumat yoxdur. Bilirsiniz ki, Samettin bəy gözündən ikinci qrup əlildir və bu günləri Azərbaycanda baş verən, məhz Cəlilabadda baş verən özbaşınalıqları çəkib ictimailəşdirirdi. Qarabağ qazilərinin, eləcə də şəhid ailələrinin problemlərini göstərirdi. İnsanlar bilirdi ki, Cəlilabadda nə baş verir. Rafiq Cəlilov bir-iki dəfə xəbərdarlıq eləmişdir ki, həmən videoları sil və həmən videoları sosial şəbəkələrdə paylaşma. Və Samettin bəy də buna məhəl qoymadı. Dedi, mən prezidentə siqnal verirəm. Amma görünür ki, İlham Əliyev deyir ki, mənə siqnal verin. Bu siqnal İlham Əliyev eşidir, amma məhəl qoymur. Və Samettin bəy bu günləri naməlum şəkildə qeybə çəkilib. Polislər onun evinə girərək Samettin bəyi oğurlayıblar. Bəli. Bu bir Azərbaycan reallığıdır. Ona görə də İlham Əliyev öz kreslosunda rahat oturur ki, quldur icra başçılarını lazım olan yerlərə təyin edib. Və həmən icra başçıları da İlham Əliyevin ölkədən uğurluq eləməsinə şərait yaradırlar. Samettin bəy də bunu çəkib göstərdiyi üçün onu uğurlayıblar və naməlum şəkildə gizlədiblər. Samettin bəyi azad edin. Hardadırsa çıxardın ortaya. Azərbaycan hakimiyyəti bu qədər iyrəncliyə getməyin.